Həkimlər qan damarına zərərli olan xəstələr üçün bu riski azaldan iki sıyığı məsləhət görür. Mütəxəssislər bu növ qidaların xeyrindən bəhs edir, çünki bu qidaların tərkibində asanlıqla həzm olunan karbohidratlar, bir çox vitamin, həmçinin protein var. Bu qidaların ən faydalısı yulaf əzməsi və qarabaşaq yarması sayılır. Yulaf əzməsinin tərkibində xolesterolu azaldan beta-glükanlar, liflər, maqneziyum, fosfor, kalsium, dəmir, natrium, sink kimi mikroelementlər var. Qarabaşaq bədəndən artıq xolesterin metal ionlarının çıxarılmasına kömək edir. Ekspertlərin fikrincə, qarabaşaq sıyığı B vitaminlərinin tərkibində dənli bitkilər arasında ən xeyirlisidir. Bu qidalar həmçinin stres və yuxusuzluqla mübarizə aparmağa kömək edir. Həmçinin, həkimlər qida maddələrinin tam çeşidini əldə etmək və daha çox fayda görmək üçün müxtəlif dənli bitkiləri tez-tez əvəz etməyin faydalı olduğunu da bildirir.